Hamid müəllim, demək 6 gündür sizdə möhkəm baş ağrısı olub. Bəli. Görmüsünüz, sonra gözü sulanıb, getmişsiniz göz həkiminə. Bəli. Göz damcıları yazıb, amma ki gördünüz ki xeyri olmadı da, ağrılar daha da artıb. İndi hətta səpki də yaranıb. Başındakı bu ağrı elə bir ağrı deyil. Həddim ağrı, dəhşət. Gözümü açıb bağlaya bilmirəm da bağrıda. Açın bir dənə baxın gözünüzə. Göz qapaqları şişib, gözün içərisi qızarıb, sulanıb. Müəllim, üzünüz o tərəfi də şişmişdi də sonra. Bəli, bəli. Şiş çox idi. Yani. Şiş çox idi. Qulaqlarınızın yanına qədər şişmişdi. Qulaqlarım demək olar ki, görsənmirdim şişdən. İndi çox yatırdı şiş. Çox İndi həmin suluqlar neçə gündür partlayıb? Həmin sorular günlə önce üçüncü sutkadır. O partiyandan sonra ağrılarınız biraz azalıb. Bəli, bəli. Bəli, indi o dəhşətli ağrılar yoxdur. Elə ağrılar var idi ki, bu ağrı sözlə demək qeyri-mümkündür. Bəli, bəli. İndi dərmanlarınızı amma qəbul edirsiniz. Sistem iğnələri də vurdurursunuz. İnşallah yaxşılığa doğru gedir. Elə hala salmışdı. Yemək yiyə bilmirdim, heç nə. Yata da bilmirdiniz. Nə yata bilirdim, nə dura bilirdim, nə otura bilirdim. Demək olar ki, sözlə başa salmaq bilmirəm. Yaxşı qurtarmısınız, gözünüz kör olmayır. Başımın səpkiləri demək olar ki, kesib. Qasnaqlar da poçdu, qopartdı, olsun ağrı. Başınızda necə ağrılar olur o həmin səpki olan yerdə? Var, başımda ağrı var. Var hələ. Mən Cəfər abi, Ağasadoğlu, Masalıram, Qızılat kəndində yaşayıram. Ay yarım bundan qabaq bu infeksiya mənə düşmüşdü. Gözümə həm də başıma. Mənim vəziyyətim çox pis idi. Özümü idarə edə bilmirdim. Məni qohumlarım götürüb gətirdilər bu xəstəxanaya. Qismətdən Aygün doktor da burada idi. Həkimlər məni kabinetinə unvanladılar. Mən gəldim. Aygün doktor mənə malizə yazdı. Malizən gedə-gedə deməli harasa bir ay 5 gündür. Başımdakı o kəskin ağrılar demək olar ki 100%-dən 30%-ə düşüb. Şükür Allah, indi özümü idarə edə bilirəm. İnşallah sağalaram. Aygün doktora da bioloji tələbat klinikasına da öz təşəkkürünü bildirəm. Bütün həkimlərə. Bütün personallar öz təşəkkürümü bildirirəm. Başda Aygün doktor olmaqla bütün doktorlara öz təşəkkürümü bildirirəm. Şimdi mən gəlirəm bura. Demək bizim pasiyentimiz Arif müəllim virus infeksiyası keçirdi herpes zostirdən. Başında 3-cü sinirin 1-ci şaxəsi boyunca biz şəkillərimiz də var. Orada göstərmişik. Nətər səpkilər yaranmışdı gözünün içinə qədər. Hətta qorxduq ki, gözündə körlük yaranar. Xəstə gələndə səpkilər çox idi, ağrılar şiddətli idi, dözülməz dərəcədə ağrısı var idi. Başım, sonradan da həmin o demolizikolar irinlədi. İrinləmiş halda da demək biz onun müalicəsini həm ev şəraitində, həm də klinika şəraitində müalicə etmişik. Görürsünüz, burada da baxın, rəngi tüntdü, gözünün içinə qədər, deməli xəstədə o burnuna qədər gəlirdi və ağrı üçün sinirin, deməli nevralgik ağrısı kimi xəstədə davam edirdi. Gecə yata bilmirdi ağrılardan, dəhşətli bir ağrılardı. Heç kim ağrısı olamaz.